Salam əziz xanımlar və cənablar, bizi izləyən dostlar. İzninizlə qonağımızı təqdim edeyim. Qonağımız, burada düzdür millət vəkili yazılır, amma mən ilk növbədə ürək damar cərrahı, tibb üzrə elmlər doktoru deyirəm və daha sonra millət vəkili. Çünki titullar peşə bir başqa şeydir. Peşəkarlıq bir başqa şeydir. Bir də hansısa bir məqamı tutmaq tamam başqa şeydir. Məqamlar gəlir, gedir, amma peşə və peşəkarlıq, ustalıq, ustadlıq qalır. Ona görə bir daha təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyiniz üçün. Sağ olasınız. Və həmkarlarım Qabil Zimistanoğlu, Azərbaycan Tibbi Universitetinin Təbib qəzetinin əməkdaşı və Gülnar Nazim qızı Anius Az saytının redaktoru. Siz də xoş gəlibsiniz. Rəşad müəllim, peşənizə uyğun olaraq və peşənin bir qolu olaraq siz burada mən birinci onu qeyd elədim ki, ürək damar cərrahısınız. Bu da ürəklə bağlıdır. Ürək də hər şey deməkdir. Çünki ürək işlədikcə insan da yaşayır. Qan damarlarda cərəyan eləyir, hərəkət eləyir. Amma ürəkdə problem olanda hər yerdə problemlə əmələ gəlir. Düz indi digər xəstəliklər də var. Amma mənə elə gəlir ki, ürək tək bir orqan deyil. Ürək hər şeydir. İnsanın qəlbi də ürəkdir. Ürəyi də qəlbidir. Və insanın xoşbəxtliyi də, onun mutluluğu da mənə elə gəlir ki, onun ürəyinin vəziyyətindən asılıdır. Biraz poetik çıxsa da bu belədir, mən belə düşünürəm. Və dünyada belə bir reyting var. Mutluluq reytingi, yəni xoşbəxtlik reytingi. Və çox təəssüf ki, bir neçə illərdir mən bunu müşahidə edirəm. Amma Azərbaycanın adı orada yoxdur ümumiyyətlə. Bilmirəm, bizdə belə bir araşdırma aparılır ya yox, amma hər halda ya bizim o araşdırmadan xəbərimiz yoxdur, o yaxud həmin araşdırmaçıların bizim bir ölkə kimi bizdən xəbəri yoxdur. Amma hər halda mutlu ölkələr həmişə Skandinaviya ölkələri birinci yerləri tutur orada. Amma eyni zamanda da bir sıra söhbətlərdə belə bir şey çıxır ki, buna baxmayaraq ən çox intiharlar da məhz həmin şimal ölkələrindədir. Bu da nəsə paradoksal bir haldır, amma ümumən araşdırma aparanda əhali özünü mutlu hesab edir. Bu mutluluğun, bu xoşbəxtliyin, yəni daxili rahatlığın, ürək damar xəstəliklərindən nə kimi əlaqəsi ola bilər? Ümumiyyətlə, Azərbaycanda son zamanlar bilirik ki, ürək damar xəstəliklərindən, indi statistikanı siz daha yaxşı bilərsiniz, ölüm hallarının təəssüf ki, sayı artıb. Buyurun. Bəli, əvvəla hər vaxtınız xeyir olsun. Əlbəttə ki, aktual hələ son vaxtlarda getdikcə cəmiyyət arasında ani ölümlərlə əlaqəli hadisələrin, ürək tutmaları ilə əlaqədar dəyərli ictimai insanları, bəzi alimlərimizi itirməmiz daha çox belə müzakirələri aktual edir. Birinci, mən sizin o xoşbəxtliklə ürək xəstəliyi arasındakı olan əlaqəni onu deyə bilərəm ki, bəli, xoşbəxtlik bir mənalı olaraq xoş əhval ruhiyyə, ürək damar xəstəliyinin artmasını azaldan bir faktordur. Yəni, onun əksi olan həyat tərzləri 10 ürək üçün qəbul olunan, ürək damar xəstəliyi üçün qəbul olunan 10 risk faktorlarından biridir. Biz nə qədər çox xoşbəxt həyat tərzi sürərsək, bizim qan dövranımız və onun xəstəlikləri daha az görülür. Bu, statistik olaraq tibbi cəhətdən sübuta etirilmiş bir tədqiqat nəticəsidir. O ki, qaldı biraz əvvəl dediyimiz kimi, bugün biz biraz mövzu fərqlidir hiss elədiyim qədər sizin başlanğıc
girişinizden de belli oldu ki, biz hem hastalıkların anatomiyasından danışacağız ürəyin, hem de bugün duygusal anatomiyası, hansı ki hayatımızın her mənasında, sevgimizdə, nifrətimizdə, arzularımızda, istəklərimizdə, məhz doğduğumuz gündən, yaşımızdan nasıl olmayaraq, her zaman ürəkdən əlaqələndiririk. Məhz onun acısını ona görə hələ-hələ real tibbi tərəfdən ağrısını daha çox hiss edirik, daha çox ətrafımıza hiss etdiririk. Hətta bizim dilimizdə kəlmələr də vardır. Deyir, ona baxdım, deyir, ürəyim ağrıdı. Bəli, çünki o hətta deyir, üzə yansıyan deyir, ürəyinin gözəlliyi deyir, üzünə əks olunur insanlar üçün. Bu əlbəttə ki, illər içərisində hiss etdiklərimiz və çünki ürək əslində idarə edici orqan beyindir. Bunu qəbulləməliyik. Amma nəticə itibarilə bədəndə və hisslərimizdə olan bütün dəyişikliklərdə özünü büruzə verən ürəkdir. Döyüntüsü ilə, çarpıntısı ilə, təzigi ilə, həyəcana qarşı anında vermiş olduğu reaksiya ilə və ya huzurlu olduğumuz zaman ürək döyüntüsünün azalması belə əslində bir baxıma ürəyin ömrünün daha uzun müddətli olması üçün bir səbəbdir. Əlbəttə, ürək damar xəstəlikləri ümumiyyətlə inkişafla belə bir əlaqəsi var ki, dünyanın bütün ölkələrində, istərsə inkişaf eləmiş ölkə, istər inkişaf etməkdə olan ölkə və ya bugün inkişafdan geridə qalmış ölkələrdə, əsasən ilk ikisində ürək damar xəstəlikləri bir nömrəli ölüm səbəbidir və eləcə də bir nömrəli əlillik səbəbidir. Ürək və qan dövranı sistemi xəstəlikləri. Bu, yəni, müzakirəsi olmayacaq qədər konkret, artıq 40-50 ildir davam edən bir statistik həqiqətdir. Bu, ölkəmiz üçün də keçərlidir. Rəqəmlərə baxdığımız zaman Azərbaycanda statistik olaraq Statistika İnstitutunun vermiş olduğu dəyərlərdə illik 58-60% ölümlərin səbəbi məhz ürək-qan dövranı xəstəliklərinə bağlıdır. Bir ekspert kimi onu deyə bilərəm ki, o əslində o demək deyil, bu 60% hamı ürəkdəndir. Deyil, bəzən qeydiyyat sistemlərimizdə, ümumiyyətlə post-sovet məkanında belə bir şey var. Bir xəstə hər hansı bir böyrək, qaraciyər və yaxud başqa bir orqandan ötürü xəstəxanaya düşüb reanimasiya vəziyyətində, sonunda həyatını itirdiyi zaman son dayanan ürək olduğuna görə, ürək ölümü deyilən qeydiyyata düşmələr də var. Bu da əslində bizi biraz son zamanlarda da müzakirə oldu. Hətta Azərbaycan statistik olaraq ən son yerlərdə gəlirmiş deyə bir beynəlxalq bir statistik məqalə dərc olundu. Çox sosial mediada da yayıldı bu. Əslində orada bir incə məqam vardı. Ölçülən parametrlər, yəni Avropa ölkələrində bugün ölçülən statistikanın çıxarılması üçün qoyulmuş yöntəmlərlə bizdəki yöntəmlər arasında fərqliklər var. Əslində bunları bir-biri ilə müqayisə etmək səhv nəticələr çıxarda bilir. Ona görə ümumilikdə deyəcəyim odur ki, bu həqiqətdir, amma bugün ölkəmizdə gün-gündən daha çox bunu hiss edirik. Hamı bunu COVID-ə bağlayır. Əminliklə deyim ki, COVID-in ürək-damar sistemi üçün də təhlükə yaratdığı bilindi, görüldü. Amma COVID-in ürək-damar xəstəliyini qalıcı bir şəkildə artırılması ilə əlaqədar heç bir əlimizdə dəyər yoxdur. Yəni, elmi cəhətdən sübut edilmiş. Amma bir çox insanlar onu COVID-in özü ilə olmasa da o vurulan aşı ilə bağlayırlar. Güya aşının, yəni, əlbəttə onun ki, nəticəsidir. Bəli, bunu bugün, komple teoriləri var. Bəli, komple teoriləri olsa da mən özümə borc bilirəm. Mən bildiyimi, yəni bu sənətimdirsə, mən bunu mütləq bir şəkildə bir dəlil olmadan və öz təcrübəmdə gördüklərim və öyrəndiklərim, bacardığım qədər ilə bildiyim hadisələri ötürmək məcburiyyətindəyəm. Peyvəndlərdən əlaqədar dünyada olan bütün komplo teoriləri elə komplo olaraq, teorisi olaraq da qalır ortalıqda. İnanın, onu sübuta yetirilən tək bir dəlil yoxdur. Tibbi cəhətdən sübuta yetirilmiş. Bunu həkimlər olaraq bizlər belə çox zaman iddia edirik və dünyada sonunda ekspertlər sübuta yetirir ki, sizin dediyiniz kimi deyil, səbəb başqadır. Mən həkim kimi onu deyə bilərəm. 2023-cü ildə ürək damar xəstəlikləri ilə
2018-ci ildəki ürək damar xəstəliklərinin görülmə tezliyində Azərbaycanda heç bir fərq hiss eləmirəm. Bu mənim müşahidələrim nəticəsindədir. Amma statistik olaraq ürək damar xəstəliklərinin sayı gündən günə çox görsənir. Səbəb bilirsinizmi nədir? Səbəb 2022-ci ildən etibarən başlayan icbari tibbi sığortanın ürək damar xəstəliklərində diaqnozunda və müalicəsində istifadəsi ilə birlikdə müalicəyə əli çatmayan ən ucqar kənddəki insanların illər içərisində o şikayətə görə müraciət etmirdilər, indi rahatlıqla gəlib mərkəzi xəstəxanalarda o müayinələrdən keçirilir. Müayinələrin sayı dəfələrcə artınca ona paralel bir şəkildə də əlbəttə ki, biz xəstəlikləri nisbi olaraq daha çox görürük. Yəni, bu əslində xəstəliyin artması deyil, bu diagnostik imkanlarımızın və tibbi xidmət imkanlarımızın artmasıdır. Rəşad müəllim, ümumiyyətlə bir sıra inkişaf etmiş ölkələrdə kök hüceyrələrinin araşdırılması və müasir texnologiyanın tətbiqi bir sıra yeniliklərin meydana çıxmasına səbəb olub. O cümlədən də elə ölkələr var ki, onlar qanunvericiliyində bu embrional tədqiqatların aparılmasına icazə verir, bəzilərində icazə vermir. Və əldə olan məlumata görə də laboratoriya şəraitində ürək və ürək əzəllərinin alınmasına nail olunubdur. Və siz bir millət vəkili kimi eyni zamanda Milli Məclisdə Səhiyyə Komitəsinin sədr müavini kimi siz ümumiyyətlə bu barədə də məsələ qaldırırsınızmı ki, kök hüceyrələrinin araşdırılması falan, embrional tədqiqatların aparılması üçün qanunvericilikdə hansısa bir qanunlar qəbul edilsin və tədqiqat işləri aparılsın. Ümumiyyətlə, belə bir tədqiqatların aparılması bizim ölkəmizə nə verə bilər və ümumiyyətlə aparılmağı vacibdir mi? Çox təşəkkür edirəm. Əslində, çox maraqlı və aktual mövzulardan birinə toxunduz. Ona əvvəlcə demək istəyirəm ki, bilirsiniz ki, artıq 2 ildən çoxdur ki, qəbul olunmuş Milli Məclisdə qanunvericilik olaraq insan toxuma və orqanlarından transplantasiyası haqqında qanun qəbul olunub və həmin qanunun tərkibində dediyiniz məsələlərə aydınlıq gətirilib və qanun tərəfdən heç bir əngəli yoxdur. Və bunu bugün istərsə tədqiqat aparmaq, istərsə amma dünyada qəbul olunmuş standartlar çərçivəsində. Yəni, burada hər kəs istədiyini edə bilməz. Çünki dediyimiz məsələlər tibb üçün faydalı olan bir tərəfləri olduğu kimi tibbi etik yöndən çox təhlükələri olan bir mövzulardır. Dünyada belə bunu nəzarətdə saxlamaq, yəni bugün bəlkə də atom bombasına qarşı olan fikirlər qədər vacib olan fikirlərdir. Çünki bir incə haşiyə demək istəyirəm. Bir hüceyrənin, kök hüceyrə dediyimiz hüceyrənin bütün hüceyrələrə diferensiasiya olma fəlsəfəsini istifadə edərək, həmin hüceyrəni biz alıb gətirib əzələnin içinə, ürək əzələsinin içinə qoyduğumuz zaman, orada o ətraf toxumanı gördükdən sonra ürək əzələsinə dönəcək və ya qaraciyər hüceyrəsinə dönəcək məsələsinin bir ucu teoretik olaraq gözəl görsənir, amma daha digər ucu da görülür ki, o bəzən kontroldan çıxaraq xərçəng hüceyrəsi kimi davranma ehtimalının da qarşısını ala biləcək reallıqlar hələ ki bilinmir, tibbə məlum deyil. Kök hüceyrə ilə əlaqədar şəxsən öz həyatımda, hətta belə bir tarix deyim, 1998-99-cu ildir kök hüceyrələrin ilk dünyada müzakirəyə çıxarıldığı zamanlarda təsadüfən dünyada ürək üzərinə kök hüceyrə transplantasiyası İki ölkədə, bir Hindistanda, onun səbəbi qanun tərəfdən elə tədqiqatların aparılması üçün ən uyğun ölkələrdən biridir. Bu, reallıqdır, qəbul edirik. Bir də Avropa ölkələri buna hazır olmasına baxmayaraq, qanunlar həkimlərin bunun tətbiqinə imkan vermirdi. Türkiyədə buna əngəl bir vəziyyət olmadığına görə, professor doktor çox tanınmış Türkiyədə transplantologiyada sözünü demiş, Mustafa Özvaran tərəfindən biz də onun yanında işləyirdik. Həmin institutda ürək hüceyrələrinə kök hüceyrə transplantasiyası olundu. Çox böyük ümidlər içində idik. O günlərdən bugünə qədər 20 ildən çox zaman keçmiş. Amma əfsuslar olsun ki, real statistik dərəcələri ölçdük. Müqayisələrdə fayda kimi görsənən hadisələr görüldü ki, reallıqda başqa qruplarla müqayisə olunanda real fayda deyil. Halbuki onu biz elmi cəhətdən sübuta yetirə bilərdik ki, keçici olaraq bunun faydasını görmüşük. Amma reallıq o deyildi. Plasebo deyilən
heç bir iş görülmədən sadəcə damarı açılmış insanlarda da o faydanı gördüyümüz zaman reallıq nədir? O gündən bugün arasında çox inkişaf olduğu deyilir, amma reallıqda bunun insan bədənində istifadəsinin həqiqi nəticələrini hələ ki tip əldə edə bilməyib. Bir çox nevrolojik, bir çox anadan gəlmə qüsurların həllində ümid verən bir müalicə üsuludur və ölkəmizdə də mən inanıram ki, bunu tədqiq edəmək istəyən insanlarımız var və bugünkü gənclik buna meyillidir. Və bugün dünyaya baxdığımız zaman Azərbaycan həkiminin Avropada, Amerikada, Türkiyədə ən çox tədqiqat aparan həkimlər siyasındadırlar. Çünki arzu var, istək var. Amma bunun üçün biz bir həqiqəti qəbul etməliyik. Bizim bugün çox sahədə inkişafımız var. Xüsusən müharibə ilə birlikdə bizim dünyaya baxışımız dəyişib. Bizim inamımız dəyişib. Biz hansı sənət sahibi olmamızdan asılı olmadan həyata gələcəklə əlaqədar ümidlərimiz və arzularımız fərqlidir və böyükdür. Bu reallıqda biz bir əksiyimizi tamamlamalıyıq. Nədir? Əslində çoxlu elmi tədqiqat institutları var. Amma bu elmi tədqiqat institutlarında həqiqətən o sahənin inkişafına lazım olan işləri biz görə bilirikmi? Bunu dünyada aparıcı beynəlxalq mərkəzlərlə müqayisədə biz hardayıq? Bunu tədqiq etməmiz lazımdır. Buna mali olaraq yetəri qədər maliyyə ayıra bilirikmi? Ayırdığımız maliyyənin effektivliyini ölçə biləcək və hədəflərə gedə biləcək yollarda yol xəritəmiz varmı? Bu müzakirə mövzusudur. Əlbəttə ki, aidiyyət qurumlarla birlikdə elm adamlarının müzakirə etməsi lazım olan məsələdir. Amma onu deyə bilərəm ki, ölkəmizdə ona əngəl yaradacaq qanuni tərəfdən hər hansı bir əngəl yoxdur. Hətta bir ipucu da açım, bir yaramızı açım. İllərcə biz dedik ki, Azərbaycanda transplantasiya insanlar, həyatını itirmiş insanlardan, ölüdən orqanın götürülməsi mümkün deyil. Çünki qanunumuz buna yol vermir. Buyurun, 3 ildir qanunumuz var. Göstərin ətrafımızda həkimliyi, səhiyyəni bir tərəfə qoyaq. Hansımızın ətrafında qohumu əzizi həyatını itirdikdən sonra ailələr olaraq, nəsillər olaraq yığışıb, belə bir dünyada, Quranında da, bütün dünyəvi kitablarında da, məntiqində də, elmində də yazılan dünyanın ən gözəl, bəlkə də humanist addımlarından biri bir cana can vermək üçün özündən bir orqan verə bilmək. Hansımız eləyə bilmişik? Yəni, burada əslində bəzən fərqli-fərqli qurumlar, qarşı münasibətlərdə, problemlərin həllində hər zaman biz qarşıda kiminsə səhvini və ya günahını axtarırıq. Amma bəzi şeylər var ki, o ümumi cəmiyyətin, o cəmiyyət içərisində həkimin də, mühəndisin də, millət vəkilinin də, xəstənin də, vətəndaşın da ortaq problemidir desək, bəlkə də daha doğru olar. Yəqin ki, biz gələcəkdə... Bəlkə cəmiyyətlərə qanunlarla xəbəri yoxdur, bəlkə bir maarifləndirmə işlərinə ehtiyac var. Bu arada sizin mən sizdən o tərəfdən razıyam. Yəni, o başqa mövzudur. Siz indi suala cavab verəndə bir məqam diqqətimi cəlb elədi. Söylədiniz ki, 98-99-cu illərdə siz də Türkiyədə çalışıbsınız. Və daha sonra bir də söylədiniz ki, bütün dünyada elmi, tibbi elmi tədqiqatlarla məşğul olan bir xeyli Azərbaycan vətəndaşı var. Nədən irəli gəlir bu? Siz yəni Azərbaycanda çalışa bilməzdinizmi? Orada daha yaxşıdır mı? Nə bilim, praktika mı, təhsil mi? Elmi araşdırmalar üçün daha geniş imkanlar mı var? Bizdə necə? Bəli, yəni bu günümüzdən əslində o günümüzü... Yəni bizim ümumiyyətlə, özür istəyirəm, belə deyək də, konsepsiyamız var mı? Mən belə deyim, çox gözəl bir mövzudur. Əslində, birinci başlayacağım bugün və 90-cı illər. Çünki mənim xaricdə təhsil almamın səbəbi 90-cı illərdir, 90-cı illərin əvvəlidir. Hı-hı. Və 90-cı ilin başından təhsil alıb, artıq 97-98-ci ildə ürək damar cərrahisi üzrə artıq elmi işlərdə fəaliyyət göstərirdik. O günün reallığı ilə əlbəttə ki, hər bir azərbaycanlı xaricdə oxumaq üçün səbəbi var idi. Çünki bizim ölkədə var olan reallıqlar həm iqtisadi, həm
müharibə ilə əlaqədar olan problemlər, həm tədrisin səviyyəsi ilə əlaqədar. Bugündən bir məna olaraq onu qəbul edək ki, çox böyük fərqlər var idi. Və ümumiyyətlə, fərqin olub-olmaması nasıl olmadan hər bir gənc öz arzuladığı təhsilini hər zaman daha üstün bir yerdə eləmək üçün arzular qurur və ona nail olmaq istəyir. Bugün də gənclərimizin çoxu Amerikanın aparıcı universitetlərində, MIT-yə bugün qəbul olunan gənclərimiz var. Bunlar həqiqətən Azərbaycan gəncinin bugünkü təhsilə marağı, ümumiyyətlə Azərbaycan ailəsinin evladını və uşaqlarına təhsillə əlaqədar ortaya qoymuş olduğu əzim əslində küçümsənməyəcək qədər çox dəyərlidir. Amma başqa bir mövzu var. Biz yaranmış və yaranmaqda olan o beyin gücünü özümüz üçün, öz daxili imkanlarımız üçün yetəri qədər effektiv istifadə edə bilirik kimi. Bəlkə də sualınızın bir ucunda buna da yönələ bilərik. Mən şəxsən səhiyyə ilə əlaqədar onu deyə bilərəm ki, bəli, etiraf eləməliyik ki, Azərbaycanda səhiyyə son illərdə ciddi bir şəkildə sistemdə bəlkə vətəndaş hər biri eyni şəkildə bunun təsirini görə bilmir, amma ciddi reformlar gedir və bunu gün keçdikcə daha çox hiss edəcəyik. Mən sistemin içində olan bir insan olaraq deyirəm. Problemlərimiz varmı? Var. Çünki iş gördükcə real, bugünə qədər görülməmiş problemlər üzə çıxır və onun həll yolları axtarılır. Amma bir ölkənin səhiyyə istihdamının davamlılığını saxlamaq üçün əsas vasitə nə xəstəxanadır, nə oradakı aparatdır. Bunlar gəldi gedərdir. Əsas məsələ insan gücüdür və insan resursudur. Bunu doğru bir şəkildə orqanizə edərək o çarxın davamlılığını saxlamaqdır. Bu hardan gəlir? Bunun təməli təhsildən gəlir. Tibb təhsili. Tibb təhsilindən sonrakı olan ixtisaslaşma. Bugün desəz ki, təhlükə olaraq nəyi görürsüz? Bir ən azından elm adamı kimi, bir həkim mütəxəssis kimi ən böyük təhlükə bugün hələ də ölkəmizdən insanların xüsusən tibb universitetini yüksək balla qutarıb rezidentura imtahanından keçib üst mərhələyə keçmiş bir gəncin hələ də xəyallarını xarici ölkələrə gedib eyni proqramı davam elətdirməkdə. Əvvəl fikirləşirdik ki, görəsən sadə hamının düşündüyü məsələdirmi? Yəni insanlar xaricdə gedib daha yaxşı ixtisas alsın deyə mi gedirlər? Yox, altından araşdırdığımız zaman başqa məqamlar gəlir. Xaricdə rezidentlərin maaşı həkim maaşı kimi onlara münasibət göstərilir. Bugün bizdə ancaq onlar dövlətin vermiş olduğu təqaüdlə verilir. İkinci məsələ, onlar xaricdə oxuduqları zaman həmin rezidentura proqramına bərabər olan proqramlar əslində doktorantura səviyyəsi qəbul olunur. Və bu Almaniya üçün də, Türkiyə üçün də, bütün ölkələr üçün keçərlidir. Daha sonra elmi işlər yazaraq hansısa gələcək öz kariyerasını artırmaq üçün o mərhələni bitirmiş olur. Amma bizdə bugün, əfsar olsun ki, bu hətta yaxın gələcəkdə ali təhsil haqqında qanunda da bu mövzu dilə gətiriləcək və bir məna olaraq mən öz fikirlərimi bildirmişəm. Rezidentura proqramının özünün təhsilin 8 mərhələsi ki var, onun 7-ci mərhələsi sayılması dünya standartlarına uyğun deyil. Sadə kimi görsənər, yəni elmi ad 8-ci mərhələ, 7-ci mərhələ deyil, bu sadəlik deyil. Əsil sir oradadır. Çünki bir insan həyatından əlaqədar planlar qurarkən ən optimal ala biləcəyi nəticəyi ala biləcək yerdə olmaq istəyir. Və rezidentin ilk olaraq fikirləşə bilərək xaricə getməsi daha gözəldir. Daha böyük təcrübə alıb geri qayıdacaq. Yox. Almaniya, Amerika, Avropanın bütün ölkələrində səhiyyə sisteminin davamlılığının saxlanılmasında ən böyük yükü qaldıran rezidentlərdir. Çünki onlar işlədiyi müddət içərisində öyrənməklə birlikdə xidmət göstərirlər. Hansı ki o xidməti həmin ölkə sığorta sistemi ilə mütəxəssislərlə apardığı zaman onun maliyyəti dəfələrcə yüksək olur. Rezidentlə birlikdə olan sistemlərdə bir mütəxəssis ətrafındakı 3 rezidentlə 4 mütəxəssisin effektini yaradır. Bu, əslində həm də iqtisadi məsələdir. Ona görə bunları hamısını yan-yana qoyduğumuz zaman, bəli, bugün bu müzakirələr niyə aparılır? Çünki
artıq Azərbaycan, qüdrətli bir Azərbaycan bütün sahələrində olduğu kimi səhiyyədə də bir mənalı olaraq reformlara tam onun içərisində, mərkəzində, hal-hazırda yürüdüyümüz dönəmdəyik. Reformların olduğu dönəm içərisində bizlər problemləri görüb onun həll yollarını, istərsə qanunvericilik, istərsə tətbiqi ilə əlaqədar, istərsə insanlar üzərinə yaratacağı psixoloji təsir, yəni insanın həkimin özünü gələcəkdə xoşbəxt hiss etməsi, ürək xoşbəxtliyindən danışdığı başda, əslində oraya gəlirik. Həkim özünü xoşbəxt hiss etdikcə, o əmin olun ki, onun xəstəsi də, onun cəmiyyəti də yani daha sağlam və daha xoşbəxt olar. Sonra keçir. Bəli. Gülnar xan, buyurun. Əslində, mövzunuza davam kimi bir sual verəcəm. Siz, məsələn, indi səsləndirdiniz fikirləri, mən parlamentdə də daha əvvəl sizdən eşitmişəm ki, bunu kimlər eləməlidir sizcə? Yəni, siz təklifi verirsiniz hər dəfə, daha öncələr problemləri deyirsiniz. Və biz müşahidə edirik ki, gənclər xarici üst tuturlar və sual verəndə ki, məsələn, biz dəfələrlə müsahibəmizdə onlarla əlaqə qururuq. Azərbaycana qayıdacaqsınızmı sualını verəndə kəsinliklə bir mənalı deyirlər ki, yox, nə üçün qayıdaq ki? Amma biz nəsə eləməliyik də, biz bugün xəstəxanalarda daha çox görürük ki, xarici həkimlər cəlb olunub. Amma hardasa bir mərhələdə biz nəsə etməliyik də ki, bu gənclər itirməyək. Məsələn, ürək xəstəlikləri üzrə siz bir müşahidə aparmısınızmı? Gənc kadrlar olaraq nə qədər kadrımız var? Hansı ki, gələcək nəsillər üçün onlar yetərli olacaqmı? Belə bir araşdırmalar aparmısınızmı? Nəticə olaraq bizi hansı qarşıdakı illərdə hansı problemləri gözləyir bizi? Mənim üçün çox maraqlı olardı. Çox təşəkkür edirəm. Əslində, çox belə ümumiyyətlə, yəni həm səhiyyə siyasəti, həm aparılan islahatların gedişatına təsir edən mövzulardan danışdınız. Onu deyə bilərəm ki, post-sovet məkanında dediyimiz 15 ölkənin yaxından izləyərək reallıqlarını izləyən bir insan kimi, insan resurslarına gəldiyimiz zaman, bəlkə biraz paradoks ola bilər, amma ürək damar xəstəlikləri ilə mübarizə aparan ekspert sayına görə, hər 100 min əhali üzərinə düşən profesional ekspertdən gedir söhbət. Azərbaycan ən başda sıralarda, yəni Qazaxıstanla, Özbəkistanla, Belarusiya ilə müqayisədə, çünki onların səhiyyə sistemlərinin reytingləri bəzi ölçülərdə bizi ötür. Amma ixtisasçı sayısına görə və keyfiyyətli ixtisasçı sayısına görə Azərbaycan çox-çox öndə illərdir qalır. Bunun da səbəbi Azərbaycanın hələ 90-cı, 2000-ci illərdə təhsil üçün xaricə, xüsusən tip sahəsinə göndərdiyi insanların çoxunun geri qayıtma reallığı oldu. Xüsusən mən həmin qrupun içərisində ilk gedənlərdən biri olmuşam və mənim özümə soruşsaz ki, dünyaya bir daha yenidən gəlsəz, harada doğulmaq istəyərsən, harada oxumaq istəyərsən, hara dönmək istəyərsən, bugünə qədər gedən həyatını, mən bunu pafos və ya gözəl bir söz üçün demirəm, bütün gedişatla deyirəm ki, ölkəmə yenə qayıtmaq istəyərdim. Və arzum odur ki, sözünüzün, sualınızın davamını davam elətdirəcəyəm cavabını. Amma arzum odur ki, bugün xaricdə olan hər bir azərbaycanlı həkim gələcək arzuları içərisində ölkəsində işləməkdən əlaqədar olan bütün mümbit şəraitə və xoşbəxtliyə nail olsun. Necə ki, mən özüm şəxsən öz timsalımda buna nail olmuşam. O ki, qaldı ixtisasçı sayısına görə, belə deyim, bugün əslində dünya ölkələrinə baxdığımız zaman səhiyyə siyasətini yürüdən və onu inkişaf elətdirən sadəcə ölkənin səhiyyə siyasətini yürüdən səhiyyə nazirlikləri deyil və ya bizim ölkədə əlavə olaraq təbib deyil. Ölkədə profesional ictimai birliklər əsil kadrların hazırlanması və ölkənin səhiyyə ilə əlaqədar icra strukturlarına kadrların hazırlanması və onunla əlaqədar yol xəritəsinin hazırlanmasında çox aktiv rol oynayır. Onu da deyim ki, Azərbaycanda ürək damar xəstəlikləri üzrə olan ictimai birliklər, Azərbaycan Kardioloji Cərrahisi Cəmiyyəti, Azərbaycan Ürək və Damar Cərrahisi Cəmiyyəti son 15-20 il içərisində digər tibbin sahələri ilə müqayisədə ən profesional seçkilər və onunla birlikdə davamlı bir şəkildə tibbi araşdırmalar aparan, Avropa Kardiologiya Cəmiyyətinin həqiqi üzvlüyünə seçilmiş, postsovet məkanında çox az ölkələr buna nail olub.
Onun üçün mən bəlkə biraz daha çox mövzunu kendi öz sahəmə apardım, kardiologiya və ürək damar cərrahiyyəsində. Ürək damar cərrahiyyəsində insan resursu ilə əlaqədar əmin olun ki, çox problemimiz yoxdur. Problem varsa da, desəz, haradadır problemlər? Problemlərin daha çox var olan yeni sistemlərə adaptasiyada həkimlərin və mexanizmaların çətinlikləri var ortalıqda. Bu da olması normaldır. Amma əlbəttə ki, strukturlar hər biri, istər qanunvericilik, istərsə icra strukturları, hər biri, eləcə də həkim və tibb işçiləri bu yeni dövrün tələblərinə uyğun bir şəkildə daha çevik, daha fleksibl qərarlar verməli və o arzuladığımız nöqtəyə çatmaq üçün və ya inkişafa nail olmaq üçün addımlar atmalıyıq deyə düşünürəm. Biraz bəlkə cavabım sizi bəs qədər qana etmədi, amma onu deyə bilərəm ki, bəli, ixtisasçı məsələsində biz kardiologiya dediyinizə görə, kardiologiya cəhətdən problemimiz yoxdur. Bugün desəz ki, Azərbaycanda Bakı xaricində 5 mərkəzdə eyni anda yüksək texnologiyalı anjografiyanın, anjoplastikanın, kəskin infarktlara müdaxilənin, açıq ürək əməliyyatlarının aparıla biləcəyi ixtisasçı varmı? Eyni anda hal-hazırda ölkənin 5 nöqtəsində, fərqli nöqtəsində, hansı ki hal-hazırda Gəncədə və Lənkəranda indi yeni başlayır. Bu sistemlər qurulduğu zaman bunları idarə edə biləcək və o xidməti verə biləcək ixtisasçılarımız əlimizdə bəs qədər var. Onu məsuliyyətini hiss edərək deyirəm. Amma o insanların rayonlara gidib işləməsi üçün mümbiş şəraitin yaradılmasına biz əvvəlcə nail olmalıyıq. Biz əvvəlcə Bakıda bu qədər doluluq varkən, rayonlarımızda olan həkim ştatlarında, orta tip personalı ştatında əksiklərin səbəbini araşdırıb, onun həll yollarını tapdıqca, məncə, cənab prezident tərəfindən də dövlət qarşısında, hökumət qarşısında qoyulan tibbi xidmətə əl çatanlığın hansı ki bir səviyyəsi var, hədəf qoyulub bizə, ona çata bilərik. Yəni, bizlər mütləq bir şəkildə səhiyyə işçiləri olaraq ilk mərhələ olan ilkin tibbi xidmətindən tutmuş ən yüksək texnologiyaya qədər gedən yolda həm mexanizmalar, həm xəstə məmnuniyyəti, həm həkim və tibb personalı məmnuniyyətini nail olduqca, onu artırdıqca mən əminəm ki, bugün sadalanan bir çox problemlər zaman içərisində bizim üçün tarix olacaq. Rəşad müəllim, çox qısa cavab istəyəcəm sizdən. Əgər belə bir statistika varsa cavab verin, yoxsa deyin ki, yoxdur, yaxud bilmirəm. Demək, İspaniyada təxminən mən bildiyim qədər birinci üç yerdə hüquqşünası, həkimdir, daha sonra bağban peşəsidir. Yəni, məvaciblərə görə. Amerika Birləşmiş Ştatlarında olanda həmkarlarıma sual verdim ki, jurnalist peşəsi həm məvacibinə, həm də prestijinə görə yüzlük, yüz peşənin arasında hansı yeri tutar, dedilər, təxminən 50-ci yeri. Bizdə həkimlər, əgər belə bir reyting keçirilibsə, yaxud belə bir şey varsa, hansı yerdədirlər? Məvacibə görə, çünki bayaq bu söhbətləri elədik. Bəli, əlbəttə ki, bu məvaciblər ölçüləndə ortalama götürülür. Yəni, ölkədə bir həkimin toplam olan ortalaması. Ortalamaya baxdığımız zaman, əlbəttə ki, dediyimiz ölkələrdə, inkişaf eləmiş ölkələrdə, ümumiyyətlə, Amerikanın özündə belə bugün həkimlərin illik maaşının, bir ixtisasçının ortalama rəqəmləri 400 mindir. Bu minimal dəyərlərdir. Bu sənin ixtisasçı olaraq... İl üçün olan rəqəmlərdir. Və bu sənin ixtisasa yiyələnmə dərəcəndən alaqəli deyil. Bu ortalama bir dəyərdir. Və Avropa ölkələri üçün də keçərlidir. Bugün əlbəttə ki, biz əgər rəqəmlərə baxsaq, statistik rəqəmlərə, 3 il bundan qabaqla bugün arasında Azərbaycanda da ortalama rəqəmdə ciddi bir dəyişikliklər var. Çünki rəsmi rəqəmlər 250-300 manatkən, bugün artıq tibb universitetini bitirmiş bir insan təbibdə fəaliyyətə başladığı zaman 1000-1500-ə qədər məvacib alır. Bu rəsmi məvaciblər, çünki post-sovet məkanının bir həqiqəti var idi. Yəni, o hələ Semaşqa ilk səhiyyə naziri olanda büdcə, dövlət büdcəsi
təsdiqlənəndə deyib ki, çox büdcə ehtiyac yoxdur səhiyyə üçün. Onsuz da yaxşı həkimi və səhiyyəçini xalq dolandırar. Əslində, bu Sovet tibbinin dünya tibbi qarşısında uduzmasının, belə deyim, mən hətta belə deyim, Sovet dünyada bu qədər söz sahibi olan, ən güclü olduğu dönəmdə aparıcı insanların ürək əməliyyatlarını hamısı düşmən olduğu Amerika müsahəsləri həyata keçirirlər. Yəni, bu əslində bir iqtisadi baxışın belə illər içərisində nələr gətirə biləcəyini göstərir. Ona görə arzu edək ki, gələcəkdən Azərbaycan... Azərbaycan tibbinin belini semaşı qırırmış. Belə başa düşdüm. O Sovet tibbini deyək. Təbii, təbii. Bir də bir sual verəcəm, sonra zamanımız qalsın uşaqlar da, kollegalar da soruşsun. İndi bir həkim kimi sual verəm. Hal-hazırda biz mübarək Ramazan ayındayıq və oruç tutan insanların sayı çoxdur. Ürək damar sisteminə, ümumiyyətlə, səhhətə bu nə qədər tibbi nöqtəyi nəzərdən bu nə qədər təsir eləyir, yaxşıdır mı, pistir mi, doğrudur mu? Kimlər üçün təhlükə yaradır? Bəli. Bir mənalı onu deyə bilərəm ki, son illərdə Nobel mükafatına təqdim olunmuş ən böyük elmi tədqiqat acılığın insan sağlamlığına verdiyi faydadır. Buradan başlamaq istəyirəm. Yapon alim tərəfindən ortaya qoyulub. Bu, xərçən xəstəliyindən tutulmuş bütün ürək damar xəstəlikləri də içində olmaqla gələn sırada gəlir. Orucun faydalarını dini baxımdan istər olsun, istər tibbi baxımdan olsun, bu müzakirə mövzusu olmayacaq qədər faydalı olduğu bilinir. Və onun fəlsəfəsi haqqında da fikirlərimi bildirəcəm. O ki, qaldı, zərərli olan nədir, bilirsinizmi? Ac qaldıqdan sonra yemə saati içərisində ağır yemək yiyərək hərəkətsiz qalmaq orucun faydalarından çox onun ziyanlarına səbəb olur. Mən sizə belə deyim, ürək qan dövranı sistemi xəstəlikləri, təzik, şəkər, bunlar hamısı əslində ürək damar xəstəlikləri üçün və ani ölüm üçün ən böyük səbəblərdir. Bu xəstəliklərlə mübarizədə heç bir dərmanın etmədiyini aclıq edir. Qısa müddət içərisində çəkisini itirən xəstələr gəlirlər uzun müddətdir. Dörd dərmanla təzikini nəzarətdə saxlaya bilməyən xəstənin artıq təziki üçün dərmana ehtiyacı olmadığını bunu çox insan öz həyatında yoxlamış ola bilər. Mənim dediklərimi də təsdiqləmiş olarlar. Ona görə də aclığın ümumiyyətlə bol su içməklə verdiyi faydalar bütün ürək damar xəstəliklərindən əziyyət çəkən insanlar üçün həddindən çox faydalıdır. Yetər ki, yemə zamanında dozanı qaçırmamaq şərti ilə. İkincisi, otofaji deyilən bədənin özünün zərərli hüceyrələri yemə mexanizması. Allah Taala tərəfindən bizə verilən ən böyük nemətdir. Otofaji sisteminin aktivləşməsi üçün, yəni bədən xəstə olan, gələcəkdə xərçəngə dönə biləcək xəstə hüceyrəsini əvvəlcədən yemə, öz-özünü təmizləmə mexanizmasının yaratmanın tək yolu var. Bədəni ac buraxacaqsan. Ən azından bədəni 16 saat gün içərisində ac buraxmaq şərti ilə sən otofajini alovlandıra bilərsən. Otofaji də səni gələcək ola biləcək ağır xəstəliklərdən qorumaq üçün bir yuxu vasitədir. Yuxu zamanı onun içinə daxildirmi? Necə? Yuxu zamanı. Yana, əlbəttə ki. Əlbəttə o da daxildir. Əlbəttə ki. Ümumiyyətlə, hal-hazırda bu beynəlxalq dildə aralıqlı oruc deyirlər, intermittent fasting. Yəni, bu məsələ hal-hazırda dünyada ən çox istifadə olunan insan sağlamlığı üçün istifadə olunan yöntəmlərdən biridir. Orada məsələ nədir? Gün içərisində 6 saat içərisində istənilən qida qəbullənməsinə şansı verir. Geridə qalan 24 saatdan 6 saat keçdikdən sonra olan 18 saat içərisində sənə sudan başqa heç bir ağzına bir şey dəyməsinə icazə vermir. Həmin dönəm içərisində bədən əslində aldığı qidanı daha effektiv və planlı bir şəkildə istifadə etməklə yanaşır, həm də bədəndə olan zərərli maddələrin yox edilməsi üçün özünə zaman qazanmış olur. Ona görə bu məsələlər, aclıq məsələsi və onunla yanaşı bugün Ramazan, müqəddəs Ramazan ayında belə bir mövzu istifadə edərək onu deyə bilərəm ki, ürək damar xəstəliyindən əziyyət çəkən istənilən bir xəstə dərəcəsindən asılı olmadan rahatlıqla oruç tuta bilər və oruç yemə saatları içərisində dərmanların sadəcə yerini dəyişdirərək
çox rahat bir şəkildə onu tənzimləmək mümkündür. Biz son zamanlar müşahidə edirik ki, daha doğrusu bu dinamika artığını müşahidə edirik. Ani ölümlər, məsələn, rol üstündə olur və yaxud ən çox da bu orta nəsil və gənc nəsil. Siz belə şey müşahidə etmişsinizmi? Yəni, bunun, yəni belə şey müşahidə varsa da bu nə ilə nəticələnir? Gənclərin və yaxud orta nəslin pandemiyadan sonra hərəkətsizliyə daha çox meyilli olmasıdırmı? Və yaxud bunun yediyimiz qidalardandırmı? Yəni, bunun səbəbləri nə ilə bağlı ola bilər sizcə? Çox qısa şeylərin. Bəli. Belə deyim, bunun birinci səbəbi əslində informasiyanın çox sürətli yayılması ilə əlaqədardır. Bu hər zaman olub. Əmin olun ki, 10 il deyil, 50 il bundan qabaq aparılan statistikalarda da bunlar görülür. Ani ölümlər və onun səbəbləri. İkincisi, gənc yaşlarda daha çox olur. Çünki gənc dediyimiz xüsusən 40-50 yaşlar ən riskli olan dönəmdir. Əslində bunun məntiqi yaşın riskli önəmində olması deyil. Xəstə olan insanların o yaşlarda özünü büruzə vermələri. Çünki onların genetik yaddaşından və yaxud həyat tərzindən gələn problemlər var deyə. Ona görə mən bu baş uzun bir mövzudur əslində, son zamanlarda daha çox aktual olur. Mənim şəxsi düşüncəm, bəli, ani ölüm hər zaman olduğu kimi bugün də insanlıq üçün və tip üçün bir təhlükə olaraq ortada qalır. Amma əmin olun ki, biraz əvvəl müzakirə mövzusu olan bir neçə şəxsin, çox dəyərli nurani insan, Hacı Şahinin, çox dəyərli bizim Oktay Aliyevin və bir çox hadisələrin səbəbinə baxanda dərinə getsəz, onların, mən bir həkim kimi deyim, onların həyat tərzi, onların görüntüsü, onların metabolik gedişatını dərindən araşdırdığın zaman hər birinin altında ciddi ürək damar xəstəlikləri var. Ki, mən daha əvvəl də bunu bildirmişdim, çox dəyərli din xadimimiz Hacı Şahinin ani ölüm ona demək üçün heç bir səbəb tapmamalısan və yaxud altında ürək damar xəstəliyinin olmadığını sübut etdirməlisən ki, bizim qeydiyyatlarda var 2018-ci ildə Hacı Şahin ürək göynəməsi, angina pectoris deyirlər. O şikayətlərlə xəstəxanaya müraciət edir. Ona məsləhət görülür anjiografi olunması. Yəni, bunu İllər keçəndən sonra komplo teoriləri ilə hansısa güclərə birləşdirmək. Məntiqsizdir, çünki bizim tibbdə bildiyimiz bir həqiqət var. Bir ürək göynəməsi, əgər ürəyə bağlıdırsa, bunun həyatın hər hansı bir məqamında kəskin trombozla ani ölüm vermə ehtimalı ən yüksəkdir. Tamam, təşəkkür edirəm hamınıza, xüsusən də sizə çox maraqlı söhbətinizə görə. Çox sağ olun. Sağ olun, hörmət xanımlar və cənablar, gələn görüşlərə dək.